Yani bu havariclerin alamətlərini hardan Yəni, Əhl-üs-sünnə və cəmaata, yəni xavarizlər müxalifdirlər. Həm əqidə məsələsində, həm mənhec məsələsində bu xavarizlər Əhl-üs-sünnə və cəmaata daim müxalif olublar. Yəni onlar yəni elə bir qövmdülər ki, yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə belə etiraz ediblər. Həmçinin də Peyğəmbər sallallahu aleyhi və səlləmin təriflədiyi, təsqiyə verdiyi sahabələrlə də vuruşublar. Baxın, onlar Osman radiyallahu anhını öldürüblər. Əli ibn Əbi Talibi öldürüblər. Və bir neçə sahabəni, yəni onlar öldürüblər. Müsəlmanlar arasında, yəni fitnə salmağa, yəni səbəb olublar. Bu məşhur bildiyimiz o Siffin döyüşündə, yəni onlar səbəb olub. Yəni Xavarizlər səbəb olub ki, yəni orada yəni minlərlə müsəlman yəni qətl olunsun. Yəni onlar çox yəni fitnəkar şəxslər olublar. Bunların ən bariz əlamətlərindən böyük günah sahiblərini təkfir edirlər. Yəni insan günah edərsə, onlara görə böyük günah edərsə, onu təkfir edirlər. Sonra isə ikinci ən böyük bariz əlamətlərindən müsəlman rəhbərlərini də təkfir edirlər. Yəni müsəlman başçıları, rəhbərləri təkfir edirlər. Və onlar daim müsəlman rəhbərlərlə, yəni mübarizə aparıblar. Müsəlmanın başçıları ilə mübarizə aparıblar. Onlar da mübarizə aparırlar ki, müsəlmanların qüvvəti olmasın, müsəlmanların cəmaatı olmasın, müsəlmanların gücü olmasın. Yəni bunlar fitnəkardırlar, həddindən artıq fitnəkardırlar. Yəni bunların yəni təsəvvür edin ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi, buyurub ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm onların oxuduğu Quran boğazlarından aşağı keçmir. Yəni onlara Quran təsir eləmir. Bu da ən böyük əlamətlərindəndir. Onlara movizə təsir eləmir, ayət təsir eləmir, hədis təsir eləmir, onlara nəsihət təsir eləmir. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onlar deyir, İslamdan oxun yayından çıxdığı kimi çıxacaqlar və bir daha geri dönməyəcəklər. Yəni mümkün deyil, yəni xavaric geri dönsün. Ola bilər, istisna hallar ola bilər, yəni hansısa şəxs yəni dönə bilsin, kimsə dönə bilsin. Amma əksər hallarda, yəni o şəxslər o fikrə düşdükdə, yəni müsəlmanları təkfir edirlər, müsəlmanların canını halal görürlər, malını halal görürlər və bunlar yəni bu fitnəyə düşdükdən sonra artıq geri dönə bilmirlər. Muhammed sallallahu aleyhi ve sellem sünnəsinə dönə bilmirlər. Həqiqi İslam'a dönə bilmirlər. Həmçində onların ən böyük əlamətlərindən, yəni ayət və hədisləri zahirən götürürlər. Yəni ayətin nəsx olmasına, mənsux olmasına, o ayətin umum olmasına, xüsus olmasına, mütləq olmasına, müqeyd olmasına yəni baxmazlar. Ayət və hədisləri yəni cəm etməzlər. Yəni buna diqqət eləməzlər. Yəni müəyyən olaraq Quranda yəni zahirən hansı ayəni götürürlər və elə də tətbiq edirlər. Yəni çor-çoranə yəni ayətləri götürürlər. Onun belə deyək, rasixlərə dönmədən, böyük alimlərə dönmədən, yəni öz fikirlərinə görə, öz belə deyək, havalarına görə o ayətləri, o hədisləri yəni tətbiq edirlər. Və buna görə də yəni azırlar. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm onları cəhənnəmin köpəkləri adlandırır. Yəni cəhənnəmin yəni köpəkləri. Çünki daim müsəlmanlara hürürlər. Daim müsəlmanların arasında fitnə salmağa çalışırlar. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni belə səhih mənhecinin yəni insanlara çatmasının qarşısını alırlar. Yəni bunlar həmçinin ən böyük bariz əlamətlərindən dəvətin qarşısını alırlar. Yəni insanlara haqqın çatmasının qarşısını alırlar. Yəni İslamı yəni insanlara belə əstəğfurullah barbar bir din kimi göstərmək istəyirlər. Xaos bir din kimi göstərmək istəyirlər. Yəni İslamı belə deyək, insanlara elə göstərirlər ki, bu dində yəni nə qanun var, nə hökm var, nə böyük var, nə kiçik var. Kim necə istəyir elə yaşamalıdır. Yəni belə insanlara İslamı göstərirlər. Ona görə insanlar da çalışırlar ki, İslamdan uzaqlaşarlar. Həqiqi İslamdan uzaqlaşsınlar, həqiqi İslamdan çəkinsinlər. Və bu əlamətləri yəni siz də görmüşsünüz. Müəyyən vaxtlarda bunları görmüşsünüz. Digər ölkələrdə etdikləri əməlləri, özlərin aparmaları, yəni müsəlmanlara meydan oxumaları, müsəlmanların canların, qanların, namusların, şərəflərin halal görmələri, yəni bunların əlamətlərin yəni saymaqla qurtarmaq mümkün deyil. Nə qədər pis əlamətlər vardırsa, yəni o şəxslərdə vardır. Yəni onların qəlbi daş qəlblidir. Yəni xarakterləri yoxdur. Həqiqətən də xəstə qəlbli insanlardır. Ona görə daim müsəlmanlar arasında fitnə salırlar. Müsəlmanların cəmaatını bölürlər.
Ve onlara göre de hakiki müslümanlara yani söz gelir. Hakiki müslümanlar yani ki onlara göre tenkid olunurlar, tehkir olunurlar. Müslüman kadınlar yani belə deyək, yani hicabı doğru şekilde yani giyinib bayrağa çıxa bilmir. Çünkü onlar əmnamanlığı pozurlar. Baxırsınız müəyyən ölkələrdə görürsən ki, hicab qadağası var. Nə üçündür bu hicab qadağası? Falan kəslərin hansısa etdiyi əmələ görədir. Yəni onlar kimlərəsə, İslam düşmənlərinə bir fürsət verirlər ki, yəni müsəlmanları belə deyək, müsəlmanları aşağılasınlar. Müsəlmanları aşağı görsünlər. O müəyyən hər biriniz bilirsiniz bu Avropada yəni müəyyən hadisələr oldu. Yəni İslam'a qarşı aksiyalar Quranın yandırılması, Muhammed sallallahu aleyhi ve sellemin təhqir olunması ve bunlar ne zaman baş verdi? Yani o müəyyən o şərq ölkələrində fitnələrdən sonra bu İslam düşmənləri de onların o şəriətə müvafiq olmayan əməllərindən istifadə edib yani müsəlmanları tənqid edirlər ve müsəlmanların öz ölkələrindən çıxmasını istəyirlər. Yani bunlar həqiqətən də yani xəbis bir qövümdür. Ona göre Resulullah sallallahu aleyhi ve sellem buyurub ki, onları harada görsünüz öldürün. Təsəvvür edirsiniz. Onları harada görsünüz öldürün. Çünkü onlar çok şer bir gövümdür. Onlarda ancak şer vardır. Onlarda xeyir yoxdur. Əgər onlarda xeyir olsaydı, Peygamber sallallahu aleyhi ve sellem demezdi ki, onları harada görsünüz öldürün. Onlar cehennemin köpekleridir. Onlar İslamdan oxun yaydan çıxdığı kimi çıxacaqlar. Həmçinin Əli ibn Əbi Talib müminlərin əmri, yəni bilirsiniz, döyüşdə onların hamısını yani qətl edir, hamısını öldürür. Çünki onlarda xeyir yox idi. Onlarda xeyir olsaydı Osman ibn Affanı öldürməzdilər. Peyğəmbər sallallahu aleyhi ve sellem sevdiyi bir sahabəni, həyalı bir sahabəni, qoca yaşında, ahıl yaşında, axsaqqal bir kişini, müsəlmanların əmrin, müsəlmanların xəlifəsin yani öldürməzdilər. Görün nə qədər xeyirsiz, xəbis insanlardır ki, yani bunlar Allah və Rəsulunun sevdiği bir şəxsi öldürdülər. Muhammed sallallahu aleyhi ve sellemin cennetlə müjdələdiyi bir şəxsi öldürdülər. Yani bu cemaat, bu fikir yenə də mövcuddur, yenə də var. Yani bu fikirdən insanlar çalışıb uzaq olmalıdır. Allah'ın dinin həqiqi şəkildə öyrənməlidir. Muhammed sallallahu aleyhi ve sellemin sünnəsini həqiqi şəkildə öyrənməlidir və həyatına tətbiq eləməlidir.